Qazaxıstanın paytaxtı Nur Sultan'da Azərbaycanın müstəqilliyinin bərpasının 30-cu il dönümü qeyd olunub. Ölkəmizin Qazaxıstandakı səfirliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə tanınmış ziyalılar, yerli ictimaiyyətin nümayəndələri, gənclər və media təmsilçiləri iştirak ediblər. Səfir Ağalar Atamoğlanov Azərbaycanın müstəqilliyi uğrunda keçdiyi şərəfli yoldan, həmçinin 44 günlük vətən müharibəsi nəticəsində ərazi bütövlüyümüzün bərpa olunmasından və qazandığımız tarixi zəfərin əhəmiyyətindən danışıb. Qumliyev adına Avrasiya Milli Universitetinin prorektoru Gülnar Mirzadinova, politolog Arman Süleymenov, Elsan Fondunun prezidenti Sirik Yirgali və digər natiqlər xalqlarımız və ölkələrimiz arasında dostluğa, tərəfdaşlığa, yaxın qonşuluğa və qarşılıqlı hörmətə əsaslanan əməkdaşlığın davam etdiriləcəyini və bütün bunların Azərbaycan-Qazaxıstan münasibətlərinin daha da möhkəmlənməsində mühüm rol oynayacağını vurğulayıblar.